Vəhabilər, sələflər İmam Əli əleyhissalamın Kəbə evində dünyaya gəldiyini, Allahın evində, qibləmizdə dünyaya gəldiyini inkar etməkdən ötürü görün hansı şübhələri ortaya atıblar. Mən məcburam o şübhələri burada deyəm və onlara cavab verəm. Deyirlər ki, Kəbə evində imamın dünyaya gəlməsi heç də fəzilət deyil. Niyə? Çünki o zaman Kəbə bütxana idi. Baxın, nauzubillah, üzr istəyirəm. Nə qədər bu insanlar İmam əleyhissalama qarşı kinləri var, düşmənçiliyi var ki, İmam Əli əleyhissalamın fəzilətini sual altına aparsınlar deyə Allahın evi Kəbəni də sual altına aparırlar. Təki imam da sual altına geçsin, nauzubillah. Mən məcburam bu sözü burada deməyə. Cavab. Kəbə evi bütxana idi. Kəbə evi Allahın evidir. Bir yerə bütün qoyulması onu hörmətdən salmaz. Məsciddə kiminsə məscidə hörmətsizlik etməsi məscidə hörmətdən salmaz. Allah Teala Quran-ı Kərimdə Həd surəsində 26-cı ayədə buyurur ki, beyti, mənim evim. Allah Teala Quran-ı Kərimdə ona öz evi deyir. Siz Allahın evinə, öz evi dediyinə, beyti dediyinə bütxana deyirsiniz. Allahdan qorxmursunuz. 2. Kəbə evi bütxana ola-ola Əbrəhə hücum çəkir, Kəbə evini dağıtmaq istəyir. Allah Teala öz Kəbə evini müdafiə etməkdən ötürü qoşun göndərir. Bu barədə Quran-ı Kərimdə Fil surəsi var. Əbrəhə qoşun çəkib Kəbəni dağıdanda, ora bütxana deyildi. Həmin bütxana olan Kəbə evini Allah Teala möcüzə ilə quşlar göndərir. Təyran əbabil, əshab-ül fili, fil əhlini aradan aparır. Allah Teala həmin o evi müdafiə edir. Baxmayaraq ki, orada bütlər var idi. Siz indi deyin, siz çox bilirsiniz, yoxsa Allah Teala bilir.